Assalomu alaykum hurmatli Chorva House obunachilari. YouTube chorva sigir ishqozlari. Assalomu alaykum. Assalomu alaykum. Xormay aka, yaxshimisiz? Tuzumisiz? Yana brilliantdan. Yana ona bolasidan. Hurmatli obunachilar, bugungi sana 29-avgust 2023-yil Toshkent viloyati Qibray tumani madaniyatda joylashgan Elmurod akamizani fermasidan Xudo xolasi video obzori boshlaymiz. Birinchi qoringa. Bo'yim bilan barobar bo'lsa kerak. O'rtoqlar juda katta. Haqiqatda kerakdir. Birinchi qorin. Mana. Bundan qolish yo'q. Mol shirin. Haqiqatda kulib turibdi. O'rtog'im, hurmatli obunachilar, like'dan bosib, shu yerda obuna degan tugma bor. Qo'llab-quvvatlab turasizlar. Sigir sezoni keldi, sut sezoni keldi. Sutni labini bir og'zini och. Mana. Kishini ko'rsataylik. Birinchi qorimi bu? Birinchisiga keldi joni. Hoppa. Sal orqaroq o'tdim. Mana. Kishiga 4 dona. 4 dona. 4 dona. Mana o'rtoqlar. Xo'sh. Buni ko'ring mana. Opchiq, opchiq, navbatingizni opchiq, tez vaqtdan foydalaninglar. Ha. Emizmi, emizmi, ol. O'rtoqlar, xudo xolasa. Labi, bu zoti nima ekan do'stim? Kimmiz, ha? Mana bolasi. Bola? Erkak bolasi. Bola erkak. Bolasi erkak. Elmurod, balaroq gapirasan. Bolasi erkak Odil aka. Qo'shilsin bemalol. Mana. Bola butun, Xudoga shukr. Keyingisini olib chiqinglar, qani. Mana qara. Haqiqatdan ham. Mana qara. Oy jonim. Uzunligini qara. Oraroq masofalar 2-3.5 metr beridan, Xudo xolasa. Mana o'rtoqlar. Bolasini ko'rsatib qo'ydi, xillab turibdi. Olib chiq, olib chiq, sahnaga olib chiq ko'r. Mana Nodir aka, assalomu alaykum. Mana Nodir aka bilan ham boshlab yuboramiz. Zo'r Xudoga shukr, keyingisini olib chiq qursin. Olib chiqar. Bo'g'oz variant. Bo'g'oz variant. Hurmatli obunachilar. Elmurod. Ha. Nechi ishxonaga bo'g'oz, do'stim? Birinchisiga tug'adi bu, Xudo. Buni ham shuni ko'rsataylikki. Ke, yordam ber, o'rtoq, do'stim. Telefon raqamlarimizni 95 li bilan 888 nechi kurak? 4ta. Bu ham 4 kurak. 888 95 li bilan 888 0555 raqamiga qo'ng'iroq qilib bog'lanishingiz mumkin. Yerga yotgan yapaloqiga. Hammasi narxini aytamiz, hozir uchinchisi ham faqat vaqtimiz sal tig'izroq, sababi shomdan keyin videoni olamiz. Mana, kun tez qonoshot. Labi olib chiq uni ham. Mana o'rtoqlar. Chorni piostre deysizlarmi? Mana qora ola deysizlarmi? Rossiyskiy deysizlarmi? Nemis deysizlarmi? Bay bay bay. Chaqqan variantda na. Odil aka. Labi. Birinchi qoringa mana. Buni siring ko'ring. Necha oylik bo'g'oz, do'stim? YouTube bilan aka bir hafta nari berisi bor bularni. Bir hafta nari berisi? Och buni ham chini och, chini och, chini och. Sandan olgan odam baraka topadimi yo'q? Chini ham ko'rsataveringlar. Mana. Nechi kurak? Bu ham 4 kurak. To'g'ri, 4 taning-a. Mana o'rtoqlar, birinchi qoringa yoshiga to'lgan 4 kurak. Bu ham birinchi qoringa yoshiga to'lgan 4 kurak. Oyoq ko'tarmaydi. Ha. Elmurod? O'rtasi ham bor, o'rtasi. Aha. Elmurod? Sutiga nima deymiz? Sutiga Xudo xolasa. Xudo xolasa, aka avvalambor Alloh. Muncha litr deymiz? Xudo xolasa tushsin keyin yetishimiz mumkin. Xudo xolasa. Chelagi tushgan. Garanti yo'q bizda. Bo'ldi mana. Bo'g'oz molga sutiga garanti bermaymiz. Mhm. Avvalambor Alloh aka 20 tadan Xudo xolasa oshirib beradi lekin. To'ppa to'g'ri. Qani Nodir uni bularni ko'rmayman. Akamga ber. Tortib ketmaydimi bu? Qasi. Yo'q, tortmay nima qiladi? Arqonni ber, keyingisini olib chiqamiz. 3ta dona. Nima 3ta dona? Kechdim. Keyin 3ta sotilib ketib qoldi. Voy, unaqa mana, ali do'stim. Xalqi nima deb? Voy. Nima deymiz? Chiqmasdan, oka chiqmasdan. Ichkari ko'rsatamiz. Bo'ldi, videodan tushuntiramiz. Endi qara. Narxiga necha pul qilasan? Aksiya necha nima? Bonusga nima beradi? O'ylab gapir. Har bitta gapni o'zingga tushunib. Bo'lgan mashina olib ol 2 kiloni. Razorat qor bitta aylanmi? Yonma-yon qo'y mana. Yonma-yon. Do'stim. Qo'y mana, yonma-yon. 2 kilo ham birin, 2 kilo ham birin. Bo'ldi, shu yoqqa qara. Shu yoqqa qarab to'xta. Sen ham shu yoniga bor. Mana. Taqa birod. Mana, Odil aka. Naradan suroq. Oldiramiz. Mollarni ko'ring mana o'zingiz. Mana. Bar baravar.
Xiyo, mənim sizə anaqa bulmasa, bir xil mal, ləki? Bir xil, xob, narxı neçə bu? Neçə aylı bu qazıydı bu? Yetur, 10 gün, nəri verir? Bir xatda 10 günlük var, yəni, xudaq olasın. Pülü kiliş pası, tuğdur bir alisəm yox? Pülü kilişsi, tuğdur ben verir oram, ləki, mamma. Mamma yox. İçkitər, beçkitərdən qorxmuyuz, zor. Dəstəbkələri qanaqan, ləmə, yeti yeni şünge. Okey. Kiliş ursun, dəstəbkəsini kilişirgen qal etdi, xibir oram. Onu narxı neçə? Narxı neçə? 2 kilo mu? Ha. 2 kilo, 52 milyon bir qap kisir şu. 52? Xayrıqı bu, nəzə otamızə? Xayrıqı. Avar bera qala mən mən xayrıqı, okey? Xayrıqı, avar bera, sizlə? Xayrıqı, avar bera. 52 milyon, cübbüge. Cübbüge 52 milyon, ha? Alaqı da bosa, telefonda gəp də sürəm. Ha, alaqı da bosa. Ha, nabada oge, alaqı da bosa. Səlma, onu sıxımət rağa, onu sələrdə rağa bolaq. Ha, qoyu, suyu gəpirlə o kənə, Allah razı olsun, ləbi. 52 milyonu jönət olurəm. Bərəkə. Parkent ki, çöyədəm, şümini məhəllə dədən, məhəllələrə gə. Vay, bələrin, o şünə qəm onların qoqlaşa, deyək. O dələkə, hazırə. Mən bələmə, qatta nəfəsə o gəliydi, cəsir, cəbətir. O dələkə, yeri yox ya. Aha. Yəfələ, turbülçü. Bunun ortaqına Allah öz panahıda əsləsən, daxaləsə, topkən iləgə Allah bir iləgə min bersən. Elmurad, bu neməsi neç bildiysən? Bunu mə? Hə. Okey. Hə. Ləgə boyu bələ? Zor, əkə. Ortalı boyu bələ mənə. Çikətdi, çikətdi, yox. Adamı qorasılı boyunu, boyu bələ. Gəni də vaydaq duvar mə ilə? Ləbi? 33 ilə məsat var oranı. Kəmi var? Az gələ kəm olaq. 33 milyonda xayrə qod verələrə gəcə alıq. 33 milyon sonra gəm, mən 33 milyon sonra alınmə. Ənə siz gəm, yəni yə kəmi var. İlgəsi 35 milyon sonradır. Okey gə, neç gün yürəcəm? Qəs okey gə? Kət uradır. Neç gün gə? Səmi günü kümünü verə okutursunlə, qarqı. Bir qatda yürü uramız, okey? Yürəz. Yürəz, sən olur, nəmə siz gəm? Mən az qonur akılı, dəvə etsəm, kelələ. 25 sentyabr gə? Qəni, Saat tuğul gə, yolu həməyə o top... 12 sentyabr gə, mən nə aləsən? Həydə, həydə. Yürürəm, fərq yox. Mənə, xürmətli abunəçilə, xıda xaləsi 33-də silə verədi, dəstəbkələri var. Mənə qoru ilə 52 milyon gə, bərəkə bu gəni. Bərəkə dedilə, satıləsi şü sigirlə, ikkələsəm yetu bu qaz, tuğdarı verişi gəm, ola mən də atılı, şunu istəti otanızə. Qadələkə, bir xəbdə nəri verə, Telefon, rəqəmlərimizə 90... 5 limənə 888 0555 rəqəmi gə 99 limənə 890 9205 rəqəmi gə qonuraqılı boğulanışıdır mümkün Sıqırlı çüdəyəm gözəl, haqqətdə Baqqan gə, şunə qılıb, yetirtirgən gə, mi rəhmət, Tomas əbin, dodam gə, mi rəhmət, mənə cim oturalə, hər dəyəm gədə Ay, dodam Ha Mənə Bu birinç qarın gə, şunç əliyəsə, qatı iki iç qarın gə, biz var əz Yəni qoyulma, özü yumuşaq bitirdim, mənim əndə yumuşaq qəpələsə. Qara sizgə, 35 milyon sonra deyəsiniz, mən 33 milyon sonra yəni kəmi var. Qoqamaz, az günü ot görəm, Allah razı olsun, mənə. Ləkən, xürmətli abunəçə, üzməyimiz, bala bu qaçı, onası mənə. Qutar ol, qəpələsə, keç xırım, soğamə, adınəkən. Bələ. Əbətdə, üç məqən soğul batıdır, çöz. Satılganın, kəb ya bətdə otiydi? Mənə Bari ilə geçikör, xümmətli vaxtilərini qoyan bizi aldığından uzur soruyumuzu Saçı nə qarəm? Saçı qarəm, saçı, xümmətli abunəçi, mən qarəm Panama şəpkəni giyən qoy, saçı qarəm Dəqqan bab Dəqqan bab Pülü yengil digən adam nə gəm bab Vay, bu neç bu narqı? Yeri bu Mucizənin narqını bir uzun da yapıştır bətkə qarəm 17 milyon bu sat var orada. Çün bana. O da ne ki? 17 milyon, bir yürgüs bunu. Orasını kurs diyeyim. Çolak mı bunu? Orasını kadar yani. Tukka mı bu? Ana, ana, kalit örgü. Bana başta uzun, orasını yorulun top var orada. Kork. Bana orta olay, kuruyla. Bana. Bola bu kaçak mı? Yok. O nasıl? O nasıl? O da ne ki? Aysanın zoru. 30 günü tukuldu, keç ben. 15'te bir uğradı. Bola kunacağım ana. Vay dört. Ankara, Ankara. Ankara. 17 milyon ki sattın. Sat var orada mı? O da ne ki? Ben yakarı. Özümüzü qoğuşaq, cəhədərə bolə bəsə, xayrə qoğutamızam, ötməyəcəm? Ötü bəyəm. Dəstək ki, qıbirəm, hə? Parkent ki, hə? Hə, parkent ki, dəstək ki, qıbirəm. Mənə orta olə. Hələ, bəl, mənə bol. Aydək! Komünki qarabadın bu? Eləksənə mənə bəyə testləni yəngi mənə. Haqqatlar mənə, haqqatlar mənə, çirə olə. Mənə 15 litr deməkli, yəndi mənə. O dələ ki, xudaq olası, yəngi tuğdum o.
Hala sütkü çüşken yiyor. Geçen namazı giyem, 12 de bir vattı. 17 milyon, kâbı var. Ket uğradı o da. Mam gariyle, mojda mı? Mola gariyle, birinci karı. Kureyin aç, yuva bu sekereyi bağlı canı vardı. Kursatçılığını görseydim, mola gariyle. Üçünü görseydim. Hakikaten zor ağır. İki kure. İki kure. İki de dağını. İki de dağını. Mola gariyle, mola gariyle. Çay. Hadi şu an, yürüsler getirdi. Mana sizlarga mo'jiza. 17 millionga xayriyaga o't berar ekanlar. Bu yog'i Parkentgacha, bu yog'i Toshkent shahar bo'ylab-a? Ha, o'zimizga. Mana o'rtoqlar, voy dot. Alloh rozi bo'lsa, mana bo'lar ekan-ku Elmurod narxi bilan. Qani shu bolani ham bir duo qilib qo'yasizlar o'rtoqlar, ha? Like'larni bosib. Yilini to'plab tur, mana qara. Yilini qara. Elmurod bir va'da berib qo'y, narxi bilan chiqaraman-da, bitta mos. 20 ta limonlarni ostiyu. Okey, xudo xolasa narxi bilan chiqaraveraman. Bizga muammo emas, narxini aytishdi. Bilasan shuni. Bu yo tarafda muammo bo'ladi. Xuta tarafda muammo bo'ladi. Bizga qiziq yo'q, okey. Mana o'rtoqlar. Kelishuvlarda yoqqani aytsin, narxi bilan qilaveramiz. Bo'ldi, shu bilan videolarimizni to'xtatamiz. Mana, nargisini ham sotdik. Voy, sotganimizni ko'rsatdi. Ke, bu. Bu nima bola, qayerdan o'shani? Aroda oqib kelmagandir, olganlarmi, olmaganlarmi? Bizni qadrdon akalarimiz. Xudo xolasa ancha mol oldi. Oldilar sizlardan. Ha, ancha mol oldi. Mana. Nega mana siz kanalingiz orqali keldi. Aha. Ochiq oydin gap. Siz kanalingizdan kelib, mana kanalingizga ham o'ki ko'z tuymasin. Baraka topasizlar. Baraka topasiz. Biz ham baraka topamiz, o'ki. Mana. Mana, men shuni berdim. Tug'dirib berishga berdim, o'ki. Shachunam narxini aytmayman faqat sir bundan. Kelinni bir gapi bordi, halollik foydadan ustun degan. Rizqni Alloh beradi. Mana, mana. Ko'rdingmi? Shuni ham chiqarib ochiring. Hozir yaqinda bir soat bo'ldi, oldiga ketdi. Halol bo'lsa-da, havas qilganlar mana ko'rib turibdi-ku, yetibsin. Ey, mana mehrda. Nech biriga ketdi shu ikkala sir bo'lmasa? Jupiga 54 million bo'ldi. Yana bitta berganman kattasidan. Tuqqani bilan. Bitta tuqqani bor 25 tali, aka. Vuy, o'shalar bilanmi? Jupi bilan ikkitasi. Jupi bilan ekan, hurmatli obunachi bilan. Bitta gapdi. Bir kishini ochib ko'rsataylik. 6 kuli. Nech chiqaro? 2 chiqaro. 2 chiqaro. Na, bo'l, ishonim, shart emas. İki çıkarılığı malum, böyle boğaz bozu bez ota kımaylık. Sana ben koyayım. Oy, altı kure vurdu. Altı de altı de. Egesi bozu korumam oldu. 95 limana 888. Bozu korumda yine çıkarttık. 55 rakamı gel. 99 limana. 890-92. 05 rakamı gel. Qo'ng'iroq qilishingiz mumkin. Kevraslar, faqat kelishingizdan oldin telefon orqali bir aloqaga chiqsanglar. Telefon qilsa, molli keladigan kunini aytinglar, o'shanda yangi partiyadan olib ketasizlar. Odil aka, buni videoga chiqara olmaymiz. Kevat ketib qoldi, aka. To'g'ri gap. Har doim shunday bo'lsa, do'stlar. Siz faqat ustvet qila olmaysiz kelishga. Uzoq odam bo'lib qolasiz. Alloh razı olsin mana. Ketdi. Film shuning bilan tugadi. Toshkent viloyati Qibray tumani. Madaniyatda joylashgan Elmurod degani bermas Rossiyski qiroli deb nomini berganmiz. Qirolligicha turibdi hozir. Tamam. Tamam, maqtama bo'pti. Film tugadi.